Сьогодні ми зосередились. Bu gün biz ik növbədə Türkiyə rəhbəri cənab prezident Ərdoğanla bütün xalqların maraqlarının birləşdiyi yerdə sülhün və beynəlxalq asayişin bərpasına necə kömək edə biləcəyimizi müzakirə etdik. Əlbəttə, biz prezident Ərdoğanla birlikdə Qara dəniz bölgəsindəki bütövlükdə Avropadakı vəziyyəti ətraflı danışdıq. Heç kimin Qara dəniz regionunda dövlətlərimizə və xalqlarımıza, dövlətlərimizin və millətlərimizin mənafeyinə uyğun gəlməyən hər hansı bir şeyi məcbur etməyə haqqı yoxdur. Qara dəniz hər an yenidən alovlanaraq insanlara qaç Bu müharibə hər hansı böhran və ya dondurulmuş müzakirələr məkanı deyil. Bir təhlükəsizlik və əməkdaşlıq məkanı olmalıdır. MÜZİK